bomba yerdi dostum. Hapisten çıkandan hiç görüşebilmemişti ya. Ne kadar vaxtı? Bir yıl olar? Adamın budu. Ha, Jesse'di. Buzda oğlan. Demiştim sana. Ha dostum, senin barında çok içmişim. Şişeni göster. Çek burnuna. Korkma dostum, ben polis değilim. Dedim burnuna çek. Yaxşı. Ay Sibel. Öyle bil Mike Tyson sol kulağıma birini koydu. Hardan tapmışsan? Özüm hazırlamışam. Yalan deyirsən. Kime işləyirsən? Heç kimə. Tərəfdaşım var. Bir yerdə hazırlayırıq. Başqa heç kim yoxdur. Yaxşı. İşləyək. Sənə demişdim axı. Tuko səndən işləyəcək. Super. Yaxşı. Neçəyə verirsən? Yarım kilosunu 35 minə. Oo, amma burada yarım kilo deyil. Yaxşı, narahat olma. Hər şey yaxşıdır. İndi isə sürüş buradan. Rədd ol. Bəs pullar hanı? Alacaqsan. Qoy mal satılsın sonra. Nədir? 35 mini hissə hissə biləcəksən? Mənə inanmırsan? Yox, yox. Elə şey yoxdur, qardaş. Sadəcə mən belə işləmirəm, yox. İşləmirdin, işləyərsən. Demişdin, problem olmayacaq. Meti dərhal nat pula satacaq. Qorxma, dostum. Tuko dedi, verəcəm. Sən kimsən ki, mənim adımla danışırsan? Bırak! Bəsdir, bırak məni! Yaxşı, sən doğrudan da təmiz mal gətirmişsən. Nədir, pulunu o dəqiq istəyirsən? Götür. Məndən başqa heç kim cənub bölgədə mət sata bilməz!